Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə şərti cəza alan Bakı Baş Gömrük İdarəsinin sabiq əməkdaşı Rafael Əzizov barəsində verilmiş protestə baxılıb. Unikalın əldə etdiyi məlumata görə, Bakı Apellyasiya Məhkəməsində hakim Ramin Qaraqurbanlının sədirliyi ilə yenidən araşdırılan işlə bağlı 1-ci İnstansiya Məhkəməsinin hökmü dəyişdirilib. Qərara əsasən, şərti cəza verilmiş Rafael Əzizov 2 il 2 ay müddətində azadlıqdan məhrum olunaraq məhkəmə zalında həbs olunub. Qeyd edək ki, həbs olunan Rafael Əzizov TTX-nın həbs etdiyi gömrük generalı Ehtiram Xəllovun kürəkənidir.